Real TV-də bu axşam Vətən haqqı adlı yeni layihə başlayır. Vətən haqqı layihəsi verilişi Vətən müharibəsində şəhid olan qəhrəmanlarımıza əsr olunur. Layihənin hər buraxılışı bir qəhrəman şəhidimizin həyat və döyüş yolundan bəhs edəcək. Layihə rəhbəri isə Real TV-də yayımlanan problem verilişinin aparıcısı Şəbnəm Xeyrullahdır. Şəbnəm Xeyrullah ilə elə layihə haqqında söhbət etdik. O bizə bildirdi ki, artıq 3 şəhid ailəsi ilə çəkilişlər etmişik. Yəqin ki, artıq anonslardan da gördüyünüz kimi verilişimiz Vətən müharibəsi şəhidlərinə həsr olunub. Bu verilişə dərs də demək olar, tariximizin bir parçası da demək olar, qurur mənbəyimiz də demək olar. Hər verilişimizdə 1-2 şəhidimiz haqqında reportajlar, daha doğrusu geniş bir filmə bənzər veriliş olacaq. Tamaşaçılarımızın bilmək istədiyi şəhidlərimizin həyatı ilə bağlı maraqlı detallar, onların həyatı, keçdiyi yol verilişdə əks olunub. Verilişimiz Azərbaycanın hər bölgəsindən olan şəhidlərə həsr olunacaq. Məncə, hər bir jurnalistin borcudur ki, şəhidlərimizin xatirəsini əbədiləşdirmək üçün heç olmasa balaca bir addım atsın. Bizim də öhdəmizə düşən budur, bacardığımız budur, onun da öhdəsindən gəlməyə çalışırıq. Verilişin müddəti 20 dəqiqədir. Tamaşaçıları hər həftənin bazar ertəsi. Saat 20:30-da yayımlanacaq Vətən haqqı verilişini izləməyə dəvət edirik.